Əziz əs salam müstəmnam Abdullah bu gün yepyeni video qarşılayızdan bu də başda gördünüzmü Vinly token tanıtmadan bu də bu token nədir nədir nə şərhidir hamsı haqqında məlumat verməyəcəm. Video çəkilmə və kanalıma abunə olma, videonu bəyənmək və daha çox bu təzəliklə gəlməmi istəyirsinizsə, yorum atmaqını məndə bildirməyi yaddan çıxartmayın. Sözü ilə keçirik video dostlar. Gördünüz kimi tokenimizin veb saytı bu şəkildə daxil oldu qarşıma belə bir səhifə çıxdı. Burada Vinly token loqosu və adı yazılıb dostlar. Burada Vinly tokenin ERC20 platformasında olduğunu deyib və biz bunu Uniswap-dan satın ala biləcəyik dostlar. Uniswap-dan satın almaq biraz çətindir sözücük yetirirəm qaz fiilləri bildiyiniz Çoxdur amma mənim şəxsi düşüncəm də dostlar Mudogin erici 20-də olmaq bir növ daha yaxşıdır. Nə üçün ki, yəni erici Mudona tokenlərsə mən həmişə çox şübhəliyəm. Çünki BSC token çıxartmaq çox asandır. Metamask-də token çıxartmaq həqiqətən çətindir məsələdir. Burdan daxil olan Metamask hesabımı çıxıram dostlar. Mən də bura öz Metamask hesabımla daxil olacağam indi. Burada necə yanlış olur? Məsələn, mən yanlış ağıl deyir dostlar. Mən yanlış ağılımı dəyişdirirəm. E bir dəqiqə ə, smart chain-ə Ethereum-a keçdim dostlar. Ethereum-a keçdiyim anda avtomatik olaraq məndə bura onaylanır. Hə. Burada bir jeton seçilir dostlar. Səhifəni yenilədiyim anda məndə bura düşəcək dostlar. İlk dəfə düşmədi. Niyə? Çünki ə, burada accept eləməliyəm deyəsən. Bura qəbul olmalıyam, onaya keçməliyəm ha vineri zəkdədir. A bu da görürsünüz dostlar, Vineri token mənim qarşıma keçdi. Mən necə almaq istəyirəm? Token mənim USDT ilə almaq istəyirəm. USDT seçirəm dostlar. USDT seçdikdən sonra maksimum nə qədər bilərsən? Məsələn 30 dolları qala bilərəm mən bu tokeni. 30-u seçdikdən sonra dostlar görürsünüz ki, burada mənim qarşıma açılsa və görürsünüz ki, mənə verəcəyim məbləğ 1 trilyon 520 yox no, dostlar, harda 152 trilyon nə qədər dostlar? Yəni fantastik bir rəqəmdir mənə verəcəyi. Həqiqətən, yəni bunu Amazon Uniswap-ın izin verdiyisə dostlar, ilk öncə Hansə burada bir 20 dollar qaz fiö ödəyirsiz. İkinci əməliyyatda dostlar 20 dollara qaz fiö ödəyəcəksiniz. Toplamda 40 dollarlıq bir qaz fiö çıxacaq. Yəni ona görə alacaqsınızsa dostlar, məndə belə az məbləğ almayın. 30 dollar və s. Məsələn məndə gördüm, mənə göstərdim 128.92 dollar fi çıxmaq istəyirdi. Burdan çıxıram dostlar, daxil olan token nisbətinə baxıram. Burada gördüyünüz kimi 2% a holder rəsil hərəkəti alındı. Paritet 28% marketinqdən kəsiləcək və 1% pul yandırmaq üçün kəsiləcək dostlar. Burada gözləyirəm slip BC 12 və 14 arası olmağını xahiş edirəm. Burada kontrat adresini verib dostlar bizə bu kontrat adresindən Dexstuldan yəniyə bilərik. Burada LP ticarətli deyir dostlar, LP-nin də dilə baxa bilərik. Buradan və Uniswap və EtherScan-dan da tokenə baxa bilərik dostlar. Nə qədər holder vəsəri var. 20dən onlar da yəniyəcəyik. Monetiner Venus 7 mali onun haqqında məlumat verir bizə. 100% likvid kitdir dostlar. Komanda çox yəni best komanda, yəni güvənilik komanda. Yəni 12 governance red deyilsə, yəni sahibi yoxdur. Yəni komanda şəxsinə bir tokendir. Yəni komitdən 100, 100% komitinin sözlərlə oturub dururlar burda yani real insanlardan ibarət də NFT kolleksiyaları yaradacaqlar. Swap platforma dərəcə və s. Isa. Burada white paper-ını oxuya bilərlər. Yeni səhifədə onu daçıb white paper-ə baxa bilərlər. Burada gördüyünüz kimi bizə winner haqqında məlumat verir, legendary və s. digər NFT-lər haqqında məlumat verir. Üç dənə NFT-si var, əfsanəvi və s. Isa. Burada aşağı yanda winner-in roadmap-in görə bilərlər. İlk öncə nələri göstər Onlar da vebsaytda bu inisiv vaxtda listələnib, bu inisiv vaxtda listələnib. Dostlar, bunlar tezliklə NFT kolleksiya yaradılıb. Görürsünüz, hər halda kim gəlib. Dostlar, artıq buralar da tamam. O buralara gələcək. Ha, hələ -həl lib va tamamlanmır dostlar. CMC və CoinGecko gəlib, amma elə bilmirəm onları tamamdır. Cin Kenken-dən baxa bilərsiz. Gördüyünüz kimi market cap-ə də baxa bilərik. Daxil oluram token likvid bölməsinə. Gördüyünüz kimi bura daxil olun Winry Unit Tokenin likvidinin cütləniyi göstərir. 97.2 cütlənib. Dostlar, likvid və locked 23 likvid 23.77 terminal likvid cütlənib. Dostlar, toplamda 100.000 dollarlıq və gördüyünüz kimi burada da locked bölməsi yazır. Yəni ki, tam əmin ola bilərsiniz. Və gecikdən 330 gündür, yoxsa 1 illikdir. Burdan çıxıram və daxil oluram Etherscan-dan. Bunların kontrakt adresinə baxıram. Dostlar, gördüyünüz kimi Etherscan-da kontrakt və s.l.ə. burda Winry Unit Tokenin artıq token ona idalı dostlar gördünüz kimi, yəni bu da tokenin ən güclü tərəflərindən biridir. Daxil olan bura tıqlayıram və Etherscan-dan tokenə girirəm dostlar. Gördünüz kimi hələlik məndə token açmır. Hə, bir də viznə tutdu vuran da açacaq məndə bu token. E, gördünüz kimi artıq bu mənim qarşıma açdı. 3000 holder var dostlar bu tokenin, yəni 6000-7000-ə yaxın transfer olub ki, qaz xərlərinin nə qədər olduğunu düşünsəniz, gördünüz ki, artıq ən son dostlar alımlara baxın. Bütün alımlardır. Yəni bunların hamısı alımlardır dostlar. Pancake Uniswap-dan göndəriblər. Holderə bölməsinə baxdıqda dostlar tokeni daha ətraflı incələyə bilərik. Gördünüz ki, 13% dəribəl əfsanəvi adamdır yani. Satsa sərkəliyə. Yəni, burada Royal Map haqqında məlumat verir dostlar. Gördünüz kimi belə bir Twitter hesabları və s. daxil olum Twitter hesabında baxıram. Burada Coin Market Cap hələlik heç nə gəlməyib. Mən bu fotoya girdim deyəsən ha üzənlərsən də foto açırsansa bu yaxına gələcək təbii ki market cap yəni ya, ya gəlmirəm mən bayaq səhv gəmişəm gördünüz kimi volume market cap hələlik traktdə ,dır, olsa bu yaxına gələcək burada bunu addvats list eləməyə yardan çıxartmayın deyir. Osa gördünüz kimi 10 729 829 nəfər bunu öz ulduzlarının içinə aldı dostlar. Burdan çıxıram və məndə indi bir az pis olduğuna görə dostlar nəsə səhv getdi deyir. Bir də gözləyin. Hə bəli dostlar gördünüz ki mənim qarşıma açıldı bu. 800.000 3820 nəfər follower var. Mən də follow atıram 3821 nəfər olur və ən son postlarını gördünüz kimi Luqer bu postu paylaşır, mən də bu posta like atıram dostlar. Daha sonra burdan çıxıram, aşağı enirəm, bu posta like atıram, burdan aşağı düşürəm. Gördüm Kalista də bir adam bu yeni UXG adında bunu paylaşdı və 356 like, 365 RT aldı. Məgər mükəmməl bir like yaradılar, dostlar. Bugünü bu günün böyükə də kanalıma abunə olma, videonu bəyənmə və daha çox bu təzə videolarla gəlməyimi istəyirsinizsə, yorum atıb bunu mənə bildirməyi yaddan çıxartmayın. Sağ olun, sağ olun. Bağlanacağıq, فيديoji indi özlərinizə baxın. Sağ olun.